Astarada 17 yaşlı gəncə meyiti tapılıb. Hadisə rayonun Təngərüt kəndində baş verib. Kənd sakini 17 yaşlı Məmmədəli Qəmxarovun meyiti yaşadığı evdə aşkarlanıb. Yaxınları deyir ki, Məmmədəli Qəmxarov tərbiyəli, sakit biri olub. 11-ci sinifi bitirib, qonşu kənddə kollecdə təhsilini davam etdirib. Bir xəbər gəlir ki, uşağı sinifi alsa, sakit uşağı, tərbiyəli uşağıdır. Axşamdan da danışmışam, hər şey yerində idi. Ümumi qutab qonşu məktəbdə kollecdə oxuyurdu, hələ 11-də eyni yerdə oxuyurdu. Qeyd edək ki, kənd sakinləri arasında yayılan məlumata görə gəncin bu addımı atmasının səbəb sevdiyi qız olub. Meyit aidiyyəti üzrə təhvil verilib. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır. İlkin Rzayev, Rövşən Almazoğlu, Ləman Salihova, APA TV.